Ölkə ərazisində noyabr ayının 15-dən etibarən bütün qazanxanalar və istilik sistemləri tam hazır vəziyyətdə olacaq. Belə ki, istiliyin təmin olunması məqsədi ilə noyabr ayının 15-dən gec olmayaraq vətəndaşlar istiliklə təmin olunacaq. Ancaq havaların indidən soyunması qışın lap qapının ağzında olduğunu göstərir. Bəs qazanxanalarımız qış mövsümünə necə hazırlaşır? Noyabrın 15-i paytaxtın bütün sakinləri bir mənalı olaraq istilik ala biləcəklərmi? Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyəti 3 saylı istilik sistemləri istismar sahəsinin rəisi Rövşən Tağıyevin sözlərinə görə, bəli, artıq bütün qazanxanalar su ilə doldurulub, qış mövsümünə tam hazır vəziyyətə gətirilib. Azər İstilik Təchizatın aprel ayından təsdiq olunmuş geniş tədbirlər planına uyğun olaraq bütün işlər mərhələli şəkildə başa çatmış, qazanxanalar və istilik məntəqələri qış mövsümünə tam hazırdır. Belə ki, mövsüm başa çatdıqdan sonra bütün məhəllə daxili və magistral istilik xətlərində sınaq işləri aparılmış, bütün qüsurlu yerlər aşkar olunmuş, həmin qüsurlu yerlər hissə-hissə dəyişdirilmişdir. Hal-hazırda bütün qazanxanalardan yaşayış binalarına, magistral xətlər, məhəllə daxili xətlər və evlərin daxili istilik sistemi su ilə doldurulub, qış mövsümünə tam hazır vəziyyətdəyik. Belə ki, bu ilki qış mövsümündə 3850 çox mərtəbəli yaşayış binası, 290 məktəb, 160 səhiyyə obyekti, 150 uşaq bağçası və 1600-ə qədər kommersiya obyekti istiliklə təmin olunacaqdır. Bəs ötən ildən borclu abonentlər qalıbmı? Əgər qalıbsa, həmin vətəndaşlar da istilik ala biləcəklərmi? Müsahibim deyir ki, bəli, bütün sakinlər istiliklə təmin olunacaq. Lakin borclu olan abonentlər ən qısa zamanda borclarını ödəmələri məsləhət görülür. Qeyd edək ki, noyabr ayının 15-dən aprel ayının 15-nədək qazanxanalar fəaliyyət göstərəcək.